dollara başa gəlir. Siz özünüzə bir yer aldığınız kimi altınızdakı 2 hücrədə oldu. İstər siz kimsə dəvət etmisiniz, istər mentorunuz dəvət edib, istərsə də kimdənsə belə adlanan klon gəlib, altınızdakı 2 hücrədə oldu. Artıq siz ikinci matrisdəsiniz. İkinci matrisdə bir yerinizdə olan kimi, birinci matrisdə sizin üçün daha bir biznes yeri, yəni klon yaranır. Bunun sayəsində həm siz daha sürətli irəliləyirsiniz, həm də tərəfdaşlarınız daha tez hərəkət edir. İkinci matrisdə ikinci hücrəniz də dolur və siz artıq basit blokuna keçirsiniz. Basit bloku 4 yerli matrisdən ibarətdir. Və burada da hərəkət çox sürətlidir. İndi siz donor blokundan basisə uçmusunuz. Burada oturacaq 30 dollara başa gəlir. Aşağıdakı 2 yerdə oldu, siz artıq ikincidəsiniz. İkincisində isə bir hüceyrə doldurulan kimi dərhal 30 dollar qazanırsınız. Sonra ikinci matrisdə ikinci yer doldurulur, siz artıq üçüncüdəsiniz. Üçüncüdə 2 yer bağlanır, siz artıq dördüncüdəsiniz. Dördüncüdə isə birinci, belə deyək, ayaqdan 60 dollar qazanırsınız. Və bir klonunuz D100-ə keçir. Bu artıq növbəti səviyyədir. Ona görə də haradan başlamağınızın fərqi yoxdur. İstənilən halda növbəti blokda, növbəti platformada olacaqsınız. Həmçinin bir klonunuz B30A, 2 klonunuz isə D30A keçir. Beləliklə hərəkət yaranır. Sizə dördüncü matrisada ikinci adam gəlir və siz 180 dollar qazanırsınız. Əgər hesablasaq, bu qısa dövr 30 dollardan sizə 270 dollar qazanc gətirdi. Bu, məbləğin 9 dəfə artması deməkdir. D100 modulu da çox tez dolur və siz artıq B100-də olursunuz. B100 modulunda isə artım 8 dəfə olur. B100-də birinci matrisada yerin qiyməti 100 dollardır. B100-də üçüncü matrisada siz 100 dollar qazanc və növbəti də 100.500 platformasına bir klon əldə edirsiniz. Dördüncü matrisada isə 200 və 500 dollar qazanc əldə edirsiniz. Həmçinin B100 və D100 klonları da verilir. D100.500 modulu marketinqdə unikal hesab olunur. Çünki siz D100.500-ü bağladıqda həm B100-ə, həm də B500-ə keçirsiniz. B500-də bir yerin qiyməti 500 dollardır və B500 platforması 10 dəfə artım verir, yəni 5000 dollar. B500 platforması sizə həmçinin D100.500, B500, D30, D100, B100 klonları da verir. Amma ən əsas məsələ odur ki, B500 modulu sizi avtoproqrammaya keçirir. Gəlin baxaq, bu yolu avtoproqrammaya 2 dəfə daha sürətli necə keçmək olar. Bunun üçün bütün də platformalarına 2 hesabla daxil olmaq strategiyası mövcuddur. Yəni, əvvəlcə özüm qeydiyyatdan keçirəm və sonra öz referal linkimlə ikinci hesabı qeydiyyatdan keçirirəm. Beləliklə, matrisada əvvəlcə mən, sonra isə ikinci hesabım mənim altımda belə adlanan sol çiyində yerləşir. Nəticədə D30-da 2 yer, D100-də 2 yer və D100.500-də 2 yer olur. Bu strategiya üzrə ümumi giriş məbləği 490 dollardır. Bu strategiyanın üstünlüyü nədir? Sizə cəmi bir nəfəri dəvət etmək kifayətdir və siz artıq növbəti matrisadasınız. İkinci matrisaya sizə ilk gələn şəxs sizin ikinci hesabınız olacaq. O, daim sizin arxanızda gələcək. Və basit B30, B100 və B500 platformalarını da birlikdə keçəcəksiniz. 490 dollar strategiyası sizə platformalarda 2 dəfə daha sürətli irəliləməyə və 2 dəfə daha çox qazanmağa imkan verir. Əgər siz 490 dollar strategiyası ilə qoşulsanız, avtomatik proqramda da 2 hesabla iştirak edəcəksiniz. Auto və host modulları artıq böyük pulların toplandığı modullardır. Onlar 4-7 nəfərlik matrisadan ibarətdir. Auto platformasında bir dövrü tamamladıqda siz 105.500 dollar qazanırsınız. Bir dövr dedikdə bu məbləğə sizə proqramda gələn klonlar və komandanızdan aldığınız referal ödənişlər daxil deyil. Və bu pulu da istədiyiniz kimi istifadə edə bilərsiniz, mütləq avtomobil almaq məcburiyyətində deyilsiniz. Auto modulunun birinci matrisasında bir yerin qiyməti 2500 dollardır. Və birinci matrisada 3 yerdə olan kimi dərhal 2500 dollar qazanırsınız.
Sonra qalan 3 yerdə dolur və siz ikinci matrisaya keçirsiniz. İkinci matrisadan birinci adlanan ayaq və sizə çıxarış üçün $2000 verir. Bir klon birinci matrisaya, klonlar isə D30, D100, D100, B500, B30, B100-ə göndərilir. Bunun hesabına avtoproqrammanı keçən insanlar öz klonları ilə həm donor e-blokunu, həm də basis e-blokunu hərəkətə gətirirlər, orada hərəkət yaradırlar və onların partnyorları da yenidən autoya keçirlər. Və burada da hərəkət yaradırlar. İkinci ayağınız dolur və çıxarış üçün $1000 verir. Yenidən klonlar avtonun birinci matrisasına, həmçinin B500-ən birinci və ikinci matrisalara göndərilir. Üçüncü ayaq da çıxarış üçün əlavə $1000 verir. Dördüncü ayaq da eyni şəkildə çıxarış üçün $1000 verir. Yəni, ikinci matrisadakı hər bir ayaqdan tam olaraq ödənişlər gəlir. Üçüncü matrisada birinci ayaq çıxarış üçün $3000 verir və bir klon ikinci avtomatrisaya göndərilir. İkinci ayaq çıxarış üçün $2000 və daha bir klonu avtonun ikinci matrisasına, həmçinin bir klonu B500 gün üçüncü matrisasına göndərir ki, bu da yenidən hərəkət yaradır və sizin partnyorlarınızı avtoproqrama çıxarır. Üçüncü ayaq çıxarış üçün $2500 verir. Dördüncü ayaq da eyni şəkildə $2500 çıxarış üçün verir. Dördüncü matrisada birinci ayaq çıxarış üçün $4000 verir və bir klon avtoproqrammanın üçüncü matrisasına göndərilir. Həmçinin hərəkət yaratmaq üçün klonlar birinci və üçüncü B500 matrisalarına göndərilir. İkinci ayaq çıxarış üçün $4000 verir, üçüncü ayaq $5000, dördüncü ayaq isə $75000 qazanc verir. Nəticədə avtoproqrammanın bir dövrünü keçdikdə ümumilikdə $105500 əldə edilir. Üstəlik, burada sonuncu ayaqda $5000 avtomatik olaraq host platformasında aktivasiya üçün ayrılır. Bu, marketinqin ən gəlirli platformasıdır. Və marketinqdə hər bir blokun digərini dəstəkləməsi, bir blokdan tədricən növbəti bloka keçməyiniz sayəsində tamamilə hər kəs gec-tez həm avto, həm də host platformasında olacaq. Host'un birinci matrisində bir yerin qiyməti $5000'dır. Bir dövrlük keçdiyiniz üçün $233.000 əldə edirsiniz. Birinci matrisdə $5000, ikinci matrisdə $13.000, üçüncü matrisdə $20.000, dördüncü host matrisində isə $195.000 qazanırsınız. Matrislər dolduqda klonlar birinci və ikinci host matrisinə, birinci, ikinci və üçüncü B500 matrislərinə, həmçinin avtoproqrammanın birinci matrisinə göndərilir. Bu zaman həm B500-də, həm də avtoproqrammada hərəkət yaranır və yeni biznes yerləri sizin host proqramınıza keçir. Host proqramının bir dövrünü keçdiyinizə görə ümumilikdə $233.000 qazanırsınız. Siz komandanızla birlikdə marketinqi keçərkən həmçinin referal ödənişləri də alırsınız. Basis blokunda bu, sizin birinci nəsil tərəfdaşlarınız üçün olan ödənişlərdir. Amma target blokunda referal ödənişləri 3 nəsil üzrə verilir. Həmçinin marketinqdə şirkətin inkişafı üçün vəsait nəzərdə tutulub. Bu pullar necə bölüşdürülür? Onların 50% şirkətə saytın xidməti, bəzi texniki məsələlər və təlimlər üçün gedir, hansı ki, şirkət bu təlimləri müxtəlif ekspertlərdən alacaq və tərəfdaşlarına pulsuz təqdim edəcək. Bu məbləğin 25% isə şirkətin tərəfdaşları üçün keçiriləcək promosyonlara, hədiyyələrin, telefonların, notebookların və sairənin uduşuna sərf olunacaq. Və bu məbləğin 25% şirkətin rəsmi xeyriyyə fonduna xeyriyyəçilik üçün ayrılacaq. Şirkətin xeyriyyə fondunun bütün hesabatları saytda açıq şəkildə yerləşdiriləcək. Ümid edirəm ki, şirkətin marketinqi ilə bağlı hər şeyi başa düşdünüz. Əgər suallarınız qalıbsa, bu videonu sizə göndərən şəxsə həmişə müraciət edə bilərsiniz.